Allahın salamı, rəhməti, bərəkəti sizinlə olsun dəyərli izləyicilərimiz. Quran-Kərim əlifbəsi dərsimizə xoş gəlmisiniz. Bu gün inşallah tənvin kəsra mövzusunu öyrənəcəyik. Əuzu billahi minəşşeytanir-rəcim. Bismillahir-rəhmanir-rəhim. Görək tənvin kəsra nədir? Tənvin kəsra kəsra hərəkətində olduğu kimi yenə də hərflərin altına yazılır, amma kəsrada bir dənə əyri xətt qoyulur, tənvin kəsrada 2 dənə əyri xətt qoyulur hərfin altına. Tənvin sözünün mənası tənvin fətə dərsinə dediyimiz kimi nunlaşdırmaq deməkdir. Yəni ki, hərəkənin sonuna n səsi əlavə edirik. Fəthədə ə səsinin sonuna n olurdu en və ya hottan an. Kəsradə isə i hərəkəsinin sonuna n əlavə edirik in olur və ya hottan in olur itbəq hərflərdə. Deməli tənvin kəsra hərflərin altına qoyulur dediyimiz kimi ən qalın itbək olan hərflərimiz sa, da, ta, za bu hərflərimizi in səsi ilə səsləndiririk. Digər bütün hərflərimizi, digər geri qalan qalın hərflərimiz daxil olmaqla bütün hərflərimizi in səsi ilə oxuyur. Deməli, sözlərimizi oxuyanda inşallah daha aydın olacaq. Tənvin fəthədə bir də özündən əlavə tənvin fəthəli hərfdən əlavə bir əlif var idi. Dədimiz kimi keçəndəşdə tənvin kəsrada və tənvin dammədə belə bir hərf olmur. Şeyin. Şin hərfinin fətkəsi yəyin suknu, burada əlif var görürsüz həmzə, altında tənvin kəsra in oxuyuruq. Şeyin, şeyin, şeyin bu formada səsləndiririk. Şeyin, şeyin belə. İkinci sözümüz zəlfətəsi nun sukunlu zələ bənzəyir amma özündən sonrakı hərfi iləşib nundu zən sonra b-nin tənvin kəsrası bin oxuyuruq zən bin zən bin zən bin bu formada növbəti sözümüz əlif fəthəli cin fəthəli əcə ləmin tənvin kəsrası lin əcəlin əcəlin mən oxuduqca səslı formada siz də təkrarlayın ki daha gözəl öyrənmiş olar siz inşallah əcəlin təkrarlayın əcəlin belə sonra növbəti sözümüz yenə əlif fəthəli sonra mim sukunlu əm rə tənvin kəsralı rin rin əmrin əmrin əm rein əm, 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 oxumayın əmrin tamamilə incə əmrin əmrin bu formada növbəti sözümüz mim və sin hərfləri fəthəli məsə Sonra delta təndviin kəsralı din, məsəd din. Məsədin, məsədin olmaz. Hər dərsdə deyirik, uzada-uzada oxumuruq. Məsədin, məsədin, məsədin bu formada oxuyuruq. Təkrarlayın sizdə. Məsədin. Növbəti sözümüz kaf fətheli rasukunlu ker, ker. Sonra h hərfi tənvin kəsralı hin. Kerhin. Kerrin Kerrin your kar rani qalınlaşdırın. Sukunlu da olsa özündən əvvəlki fəthəli kəfdən təsirlənərək qalın oxunur. Karhin, karhin, karhin təkrarlayın. Karhin. Növbəti sözümüz zal fəthəli, ra şaddəli, zerrə, sonra tə tənvin kəsralı tin, zerratin. Ra hərfi şaddəli olanda zarrr belə bu kimi təkrar səsi çıxmasın. zarra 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 dilinizin ucunu qatdığınız damağa tərəf onda inşallah ki elə r səsi çıxmayacaq. zarratin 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 bu formada. Keçək ikinci sətirimizə. Kha fethəli waw sukunlu. Hau khav deyil hau sonra fa tanvin kəsralı fin olur. Hav-fin, fin yani hav-fin, hav-fin okumuyoruz. fin fin tekrarlayın. böyle. Nöbeti söz. ayn fethəli hel i ad ad del nin, eşittirik. ad Sonra nin-nun harfi tənvin kəsralı. kesralı. Ad-nin, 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 böyle. Növbəti söz qaf damməli ra fəthalı qura sonra y sukunlu qurai qurai ra fəthəli olanda ra qalın olduğuna görə a ilə səsləndiririk qurai sonra şin hərfi tənvin kəsralı şin oxuyuruq elə qurai şin qurai şin qurai şin belə qurai şin təkrarlayın qurai şin Növbəti söz ləmm hərfi. Görsüz sol tərəfə birləşib ona görə əlif deyil ləmdir. Kəsralı, sonra n nun hərfi fəthəli, fə hərfi sukunlu, linəf, sonra sin hərfi tənvin kəsralı sin oxuyacağıq. Linəf sin, linəf sin, linəfsin, linəfsin uzada uzada deyil. Linəfsin bütöv oxuyun. Linəfsin. Təkrar edin. Linəfsin. Növbəti sözümüz ləm hərfi fəthəli, vav sukunlu, la ha hə, tanvin kasralı, luhin. Luhin. Yenə də deyirik luvhin deyil, ləvhin. Luhin. Luhin hab hə, ağzdan oxunur. Luhin. Təkrar eləyin, luhin belə. Sonrakı sözümüz vav fəthəli, ra fəthəli və ra. Görürsüz vav da ra da özündən sonrakı hərflərə birləşə bilmir. Ona görə hamısı müstəqil yazılıb hərflərin. Vav, ra, ayn tanvin kəsralı, ayn boğazdan. Vav, ra, ayn. Vav, ra, ayn. Vav, ra, ayn. Təcrələn. Vav, ra, ayn belə. Sonra ayn fethəli, ləmlə gəlir, sonra y hərfi gəlir. Fikir verisiz ləml, sonra y. Ləmin kəsrası var. Y hərfinin həm şəddəsi var, həm tənvinin kəsrası var. Əliyyn belə oxuyacağıq. Əliyyn, Əli, Əli, Əli. Təkrarlayın. Əliyyn boğazdan oxuyacağıq, ayna. A deyil, a, incə hərfdir. Əliyyn belə. Keçək 3-cü sətrimizə. 1-ci hərfimiz b hərfidir. Sonra sin gəlib sukunlu bəs. Sonra ta hərfi tənvin kəsralı itbəq olduğuna görə tin demir. tin tin belə. Bəs tin, bəs tin, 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 tin belə. Bəs tin, bəs tin, bəs tin, ui ui belə bunu çox, çoxlu təkrar edin. ui ui belə təkrar edin ki, tən, bu itbəq olan hərflərimizi düzgün oxuya biləsiniz. Bəs tin بسطين ب فرمادا. Növbəti sözümüz Əlif fəthəli, rası kunlu ər ər yenə də r-nı qalın oxuruq. Ər yox, ər. Sonra dad hərfi yenə də itbəkti, vein bu u in belə. ərdın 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 ər, belə. Təkrarlayın. ərdın Nə batəs söz, şin hərfi altı dalğalıdır görürsüz şin di, s deyil yani. Fəthəli, kəf hərfi həm şaddəli, həm tənvin kəsralı. Şəkkin oxuyuruq. Şəkkin, şəkkin, şəkkin. Bir də şaddəni şəkkin, şəkkin ayırmayın. Bir hecada oxumaq lazımdır. Şəkkin, şəkkin. Sora sad kəsralı itbəqdir. Si deyirik dal sukunlu sid sid dələ eşitdiririk. Sonra qaf tənvin gəsralı qayn. Qaf qalın olsa da itbəq olmadığına görə qayn demirik. Elə birbaşa qayn. Sidqin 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 belə. Sid sidqin sidqin növbəti sözümüz mim yuxarıda gəldiyinə görə sonra h hərfidir. Yəni birinci mimə oxuyacaq fəthəli m Sura ha hə, sukunlu boğazdan oxuyuruq mah vav tanvin kesralı mahwin mahwin bila mahvin yox mahwin dodaqlarımızla deyirik mahwin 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 bu formada Növbəti sözümüz ya fethəli vav sukunlu yau yau mim tanvin kesralı min yau min yau min, yəu, min. Yaumun yaumun teşrəliyen yaumun Axırıncı sözümüz tə fəthəli zə fəthəli vav həm damməlidir həm şəddəli təzəvvə təzəvvə cim tenvin kəsralı cin olur təzəvvuc cin tə zəvvuc cin təzəvvuc vav təzəvv da yenə də diş dodağa dəymir təzəvvə deməyin təzəvucən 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 olmaz təzəvucən bütöv oxuyuruq uzatmadan təzəvucən təkrərləyin təzəvucən sözlərimiz bu qədər indi ayələrimizə keçəcəyik amma yenə də ayəyə keçməzdən öncə bir dəfə başdan sona qədər oxuyaq ondan sonra keçək inşallah ayələrimizə bir dəfə oxuyuram fasilə verirəm siz təkrərləyirsiniz

ذره جساتير خوف عدن قريش لنفس لوح ورع علي بسط ارض شك صدق محو يوم hazوج بلا keçək ayələrimizə أعوذ بالله من الشیطان الرجیم بسم الله الرحمن الرحیم أعوذun da bismələnin də sonundakı i-ləri uzadın mütləq. Murselat surəsi 12-ci ayə. 1 və 2-dir bunlar. 12 Läm əlif gəlib, läm əlifin demişdik, yadınızdadırsa, bəzən 2 dənə hərəkəsi olur. Läm hərfinin və əlif hərfinin ikisinin də hərəkəsi olur. Bu zaman ikisini də oxuyacağıq. Ləmin kəsrası var, görürsüz? Əlifin üstündə fəthə var. Liə oxuyacağıq. Liə. Liəyə. Liəyə. Yəumün, yəumün. Uccəlat. Uccəlat. Yəni ayə sonunda sukun var deyə elə sukunlu oxuyuruq da, dəyişiklik etmirik burada. Li <Sessizlik> ayə yəum udjilat. Udjilat. Li ayə yəum udjilat. Mənnə bərabər təkrarlayın. Li ayə yəum udjilat. Bir də təkrarlayın. Li ayə yəum udjilat. Belə. İkinci ayəmiz Abəsə surəsinin 18-ci ayə. 1 və 8-dir. 18. Min ayi şeyin şeyin xalaqahu yazılıb. Ayənin sonundakı hərəkəni sukunə çeviririk. Xalaq oxuyacağıq. Min ayi şeyin xalaq min ayi şeyin xalaqah indi birlikdə oxuyaq min ayi şeyin xalaqah bir də oxuyaq birlikdə min ayi şeyin xalaqah bu formada başdan bir də oxuyuram li ayi yevmin uclat min ayy şeyin xalqa Tanvin kasra dərsimizdə bu qədər. Allah elminizə bərəkət versin, Allah zehin açığılıq versin. Videonu bəyəndinizsə orda müttəq bəyənmə işarəsini basmağı unutmayın. Altda şərh bölümündə sualınız olarsa suallarınızı verərsiz və yaxud da sözünüz olarsa sözünüzü yazarsınız. Yoldaşlarınızla paylaşın, kanalımıza abunə olmamısınızsa abunə olun ki, videolar yüklənən kimi bilgilerinize olsun. Allah'a emanet olun. Gelen dersimizde görüşmeyi dile.